Gürcüstan Respublikasının paytaxtı Tiflis şəhərinin meri Kaxa Kaladzenin rəhbərliyi ilə şəhər nümayəndə heyəti Bakıya gəlib. Bakı şəhər icra hakimiyyətində icra hakimiyyətinin başçısı Elra Zivla mer Kaxa Kaladzenin rəhbərliyi etdiyi nümayəndə heyəti görüşüb. Görüşdə qonaqları salamlayan Elra Zivv, ölkələrimiz arasında çox qədim dostluq və qonşuluq münasibətlərinin olduğunu deyib. O bildirib ki, bugün Azərbaycan ilə Gürcüstan arasındakı münasibətlər bir çox sahələrdə inkişaf edir. Azərbaycan ve Gürcü xalqlarının uzun əsrlərdən bəri sülh ve dostluq şəraitində yaşadıklarını söyleyen Tiflis meri Kaxa Kaladze bildirib ki, ölkəsində Azərbaycan ile münasibətlərə xüsusi önəm verilir. O, Bakıda göstərilən qonaqpərvərliyə görə minnətdarlığını bildirib. Daha sonra Bakı ve Tiflis şəhərləri arasında qardaşlaşma haqqında memorandum imzalanıb. Əvvəllər nazir işləyəndə də Bakıya tez-tez gəlirdim. Bu şəhər memarlığı ilə ad çıxarıb. Bakıda bizə göstərilən qonaqpərvərliyə görə təşəkkür edirəm. Bu səfər iki paytaxt şəhər arasında münasibətlərin daha da inkişafı üçün böyük rol oynayacaq. Bakı çox təmiz şəhərdir. Bu şəhər gözəlliyi, mədəniyyəti burada yaşayan insanları ilə seçilir. Qeyd edək ki, görüşdə Azərbaycan Respublikasının Gürcüstandakı Fövqəladə Vəsəlahiyyətli Səfri Faiq Quliyev və Gürcüstanın Azərbaycandakı Fövqəladə Vəsəlahiyyətli Səfri Zurab Patarazi iştirak ediblər.